Allah bir gün düşüb aşağı bir təbii bu dünyada. Mən iPhone 14 al deyim. Sənə iPhone 14 məndə səndə fərq yox. Uşaqlar, ekran kartı. Mən sənə səsini bağlayıram. Ekran kartı gelir burada. Necə tanış olmuşuq deyirəm. Baxın uşaqlar. Bəli diqqətlə qulaq asın. Hamı ekran kartını açır. Mail açılsa. Necə olur? 2018-ci ildə Ləman xanım mənə big.az saytında yazdı. Mən 2008-də ərdə idim. Nə danışır qardaş? Nə danışır eşitmirik biz onu. Səsin bağlanmır. Tamam, hər deyildim. Mən də mən 2018-də. Hə, deyildim. 2018-ci qardaş, 2018-ci ildə Nəman xanım mənə big.az saytında yazdı. Sən orada da həftəlik bir şey var idi ki, şəkil qoyma. Mənə yazdı ki, sənsən. Mən də qaytdım ki, necə yəni başa düşmədim xanım. Yazdı ki, sənsən bu. Mən də qaytdım ki, bəli mənəm. Qaytdı ki, nömrəvi olar, dedim, niyə olmur ki, nömrəvi verdim. Dedi, əgər bu sənsənsə, mən sənə həqiqətən... Özü nə danışır bilmirəm. Axtardığım, xəyalımda olan bir oğlansan, görüşmək istəyirəm. Mən bununla Targovda şariklər deyirlər. O vaxtı bilənlər bir de şariklərin yanında görüşmək istəyirəm. Nəysə, Maqdonsa özbəyəcə şariklər var idi. Biz bununla görüşdüyü o vaxtı, bu mənə vuruldu. Mənə vuruldu, bərk vuruldu. Mən bilmirdim bunun qarında uşaq var idi, qardaşım. O vaxtı mən nə bilim, bu evli idi, bunun uşaq var idi. Mən gəldim, qardaşım. Mən gəldim, qardaşım. Mən 3 aylıq uşağı var imiş bunun qarında. Mən vuruldu, bərk vuruldu. Biz sevgili olduq bununla.